İnsan həyatında ən önəmli faktor sağlamlıqdır. Sağlamlığımızın keşiyində isə təbii ki, təbabət durur. Təbabətimizin keçmişi və bugününə nəzər salmaq üçün hazırda biz Azərbaycan Təbabəti Muzeyindəyik. Azərbaycan Təbabəti Muzeyi 1984-cü ildə yaradılmışdı. Rəsmi açılışı isə 1986-cı ilin yanvarın 29-unda olmuşdu. Muzey tarixi binada yerləşir. Bina 1889-cu ilə aiddir. Bu binada 1914-17-ci illərdə İctimai Hadim Nəriman Nərimanov Həştərxanından sürgündən sonra həkim kimi fəaliyyət göstərmişdi. Bu haqda muzeyin girişində də məlumatlı barelyef nümayiş olunur. Muzeyin əsas funksiyası Azərbaycanın zəngin və parlaq səhiyyə tariximizi, təbabətin tarixini dünyaya çatdırmaq, qoruyub saxlamaq və gələcək nəsilə ötürməkdir. Muzeyimizdə 13 minə yaxın eksponat nümayiş olunur və qorunub saxlanılır. Elə nadir eksponatlar var ki, bəlkə heç bir yerdə olmayan nadir eksponatlar bizim muzeydə var. Bizim muzeyimizdə 1992-ci ildə may ayında həkimlər Allahverdi və Nağıyev özləri gəliblər və Xocalıda olan faciələri, orada olan hadisələri, hisslərini vərəqə yazıblar və muzeyimizə gələcək nəsil üçün bir məlumat kimi qoyub gediblər. Ən çox bura gələnlərin arasında, məsələn, tələbələrə daha çox, məsələn, Fuad Əfəndiyevin birinci kursda yazdığı konspektlər maraq doğurur. Elmi iş, elmi araşdırma eləyən alimlərimiz, məsələn, Əziz Əliyevin disertasiyasını qoyub çox maraqla izləyirlər. O disertasiyası hansı ki, İttifaq Elmlər Akademiyasından yeganə Azərbaycanlı alimdir ki, hansını ki, ən yüksək mükafata layiq görülmüşdür. Gördüyünüz bu stenddə orta əsrlərdə yaşanmış Azərbaycan xalq həkimlərinin cərrahi alətləridir. Bu alətlərin əsli deyil, şəkillər əsasında rəssamlarımız tərəfindən düzəldilmişdir. Digər stendimizdə isə həcəmə, dələyin, ürgücü, küpə nümayiş etdirilir. Hələ qədim dövrlərdə xəstələrin sağalması üçün deməli, bu dələyin ürgücü ilə soyuq dəymə zamanı çərtilirdi kürəkləri və sonra həcəmə və küpədən istifadə edilirdi. Bu cür müalicə metodla əsasən dağlıq zonalarında talış zonasında istifadə edilirdi. Hələ qədim dövrlərdə xəstələrin sağalması üçün dərman ot bitkilərinin kökündən, şirəsindən, meyvəsindən istifadə edilirdi. Dərman ot bitkilərinin toplanması, qurudulması, satılması ilə xüsusi adamlar, ətdarlar məşğul olurdu.